İqtisadiyyat Naziri Mikhail Cabbarov Dünya İqtisadi Forumunun Global Texnologiya İdarəetməsi Sammitinin onlayn formatda keçirilən Milli Süni İntellekt Strategiyasının yaradılması sesiyasında iştirak edib. Nazir inqilabi texnoloji dəyişikliklər şəraitində rəqəmsal transformasiyanın yeni texnologiyaların fəal tətbiqinin və bununla əlaqədar müasir təhsil və innovasiyaları təşviq edən mümbit mühitin yüksək rəqabətli, dünyada gedən sürətli texnoloji tərəqqiyə çevik uyğunlaşan insan kapitalının formalaşdırılması və rəqəmsal texnologiyalar dövrünə hazırlanmasının önəmini vurğulayıb. Qeyd olunub ki, COVID-19 pandemiyası bu prosesi daha da sürətləndirib. Bildirilib ki, Azərbaycanda rəqəmsallaşmanın inkişafına böyük önəm verilir. Nazir 2030-cu ilə qədər Azərbaycanın sosial-iqtisadi inkişafına dair milli prioritetləri barədə məlumat verib, sənəddə ölkəmizin müasir innovasiyalar məkanına çevrilməsinin qarşı hədəf kimi qoyulduğunu diqqətə çatdırıb. Nazir qeyd edib ki, ölkəmizdə ağıllı texnologiyaların tətbiqi işğaldan azad olunmuş ərazilərimizin yenidən qurulmasına və böyük qayıdışa töhfə verəcək. Mikhail Cabbarov qeyd edib ki, Dünya İqtisadi Forumunun 4-cü Sənaye İnqilabı Mərkəzləri Şəbəkəsinin Azərbaycan mərkəzinin yaradılmasına dair Azərbaycanla Dünya İqtisadi Forum arasında razılaşma imzalanıb. Azərbaycanda bu mərkəzin yaradılması rəqəmsal ekosistemin inkişafına, 4-cü Sənaye İnqilabı texnologiyalarının sürətli mənimsənilməsinə və tətbiqinə təkan verəcək. Qeyd edək ki, Dünya İqtisadi Forumunun Qlobal Texnologiya İdarəetməsi Sammiti ilk dəfədir ki, keçirilir. 2 günlük onlayn sammitə Yaponiya ev sahibliyi edir və tədbirdə 50-dən çox hökumət, 600-dən çox şirkət rəhbəri iştirak edir.